Vaqif Nəcəfzadə Əskər məktubu Sona anama məktub İki il ömrümdən sənsiz keçirdim Bilmirəm sən nələr çəkmisən ana Qara saçlarına hicran tumundan Ax saç ləkələrini əkmisən ana Mənim hər məktubum bir sevinc olub Yüz dəfə oxşuyub öpmüsən onu Mənim hər əksimdə qəlbin dinc olub Üstünə göz yaşı səpmüsən onun Mən də darıxmışam sənin üçün, ana Gecələr yuxumda görürəm səni Andın müqəddəsi canın üçün, ana Dünyanı yaradan bilirəm səni Pislərlə, yaxşı ilə qarşılaşanda Ana Öyütlərin düşür yadıma. Çətin günlərimdə, şaxtada, qarda, ana, nəsihətin çatır dadıma. Demə uzaqdayam, səndən uzaqda. İstidir qəlbimi, isti nəfəsin. Ağıllı gözlərin durub gözümdə. Çatır qulağıma mehriban səsin. Mən harda olsam da, sanki ordasan. Mən Sənin adına arxalanıram. Gözümdə anası olana xoşbəxt, bircə anasızı kəssiz sanıram. Az qalıb günləri sayma, darıxma. Yorma fikirlərlə özünü, ana. Qurtarar xidmətim, qaydaram mən. Qoymaram yollarda gözünü, ana. Körpə uşaq kimi qaçıb üstünə, sənin əllərinə dodaq basaram. Diz çöküb qarşında səcdə edərəm, sən layla deyərsən, qulaq asaram. İlahi, tez çatdır bizə o günü, övladın anaya qovuşan günü. İlahi, tez çatdır bizə o günü, anamın qəlbindən at sən düyünü. Hər dəfə bir nəğmə düşünən kimi, sənin laylaların düşür yadıma. Unutmaram uşaqlıq illərimi, nə qədər laylalar qoşdun adıma. Məni şair etdi o nəğmələrin, şeirimin təməli qoyuldu onda, əl çatmaz o uşaqlıq illərində. Az qalıb dizinə yıxılmağıma.